Kiborg'un dostu, qardaşı MSI Cyborg-la sizi tanış eləyəcəm. Bu notebook çox gözəl bir notebookdur həqiqətən. Çünki bu notebookda prosesor Intel Core i7 13620H-dir. 10 nüvəli prosesordur. Operativ yaddaş DDR5-dir təbii ki. 16 GB-dır. Ümumi yaddaşı 512 GB M2 sürətli SSD-dir. Videokarta burada yeni nəsil RTX 4050 6 GB-lıqdır. Klaviaturasının işıqlanması var və bu notebookda lisenziyalı Windows 11 ömürlüdür. Və bu notebook yalnız və yalnız bizdə 2579 manatdır. Eksklüziv olaraq siz gözəl müştərilər üçün. Məncə bu fürsəti əldən vermək lazım deyil. 2579 manat götürmək lazımdır. Bizim mağazaya gəlib bu super notebooku əldə etmək lazımdır. Gününüz uğurlu olsun, salamat qalın.